Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında gender məsələləri şöbəsi yaradılıb. Partiya sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budağov, gender bərabərliyinin və qadın hüquqlarının təşviqində vətəndaş cəmiyyətinin rolu adlı konferansda bu barədə məlumat verib. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Hicran Hüseynova, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov və digərləri bildiriblər ki, ölkəmizdə gender bərabərliyi siyasətini özündə ehtiva edən qanunlar, dövlət proqramları qəbul edilib. O da qeyd olunub ki, universitetlərdə gendərə giriş fənninin tədris edilməsi və bu sahədə müvafiq kafedranın açılması ilə bağlı müraciət edilib. Həmçinin hazırlanan yeni məşğulluq strategiyasında qadınların rolu xüsusi yer tutur. Qadınların əməyinin qadağan edildiyi peşə və işlərin siyahısı da yenidən nəzərdən keçirilir. Bu siyahıda yer alan iş yerlərinin, peşələrin mərhələli şəkildə ləğvi planlaşdırılır.